Əbülfət Bey, hoş gəlmişsiniz studiyamıza. Hoş baxdınız olsun xanım. Deməli, son 2 gündür, 3 gündür ki, ictimaiyyətin diqqəti əvvəlcə iqtidar müxalifət görüşünə, sonrası dünəndən başlayaraq prezidentin Azərbaycanda fəaliyyət göstərən 3 partiya və onların liderlərinə müraciət üstündə cəmləşibdir. Ən əvvəl bilmək istəyirəm, bu müraciət özü sizin üçün gözlənilməz oldu, yoxsa yox? Doğru sözdür. Biz gözləyirdik ki, nə vaxtsa iqtidar və müxalifət problemləri həll edilməlidir. Və bu təkcə iqtidar müxalifət problemi deyil, Azərbaycanın problemlərini həll etmək üçün nə isə iqtidarla müxalifət arasında bir dialoq baş verməlidir, yaranmalıdır. Amma tezliklə belə Heydər Əliyevin bu müraciət edəcəyini gözləmirdik. Gözlədik ki, Ramiz Mehdiyevin başçılığı altında olan o 4 nəfər ki, görüşdə iştirak edibdir. Bizim SİSÇU-nun nümayəndələri ilə, bizim partiyaların nümayəndələri ilə. Onlar bir də görüş haqqında söhbət edəcəklər, təklifləri bir də müzakirə edəcəklər. Əgər hər hansı bir müraciət olarsa, onların vasitəsi ilə bildiriləcək və yaxud deyək ki, bir mətbuat konferansı vasitəsi ilə bu çatdırılacaqdır. O cür gözüydü. Amma birdən-birə belə elan etdilər ki, bəs Heydər Əliyevin özü birbaşa müraciət edir. Bu müraciət nə isə dəyişə bilərmi? Söhbət müxalifətin prinsiplərindən və atacağı adımlardan gedir. Bu müraciət bircə məsələni dəyişdirə bilər ki, ölkəmizdə bir sıra qüvvələr var ki, bunlar ancaq deyək, dağıtmaq və yaxud deyək ki, Heydər Əliyevin tərəfindəyəm deyib, oradan durub müxalifəti söymək, təhqir etmək və barışmaz mövqelər nümayiş etdirməyə çalışırlar. Bunlar yəqin ki, bundan sonra Heydər Əliyev bunların başçısıdır, böyücüdür. Heydər Əliyev belə eləyəndən sonra yəqin ki, bunlar o söyüşləri, təhqirləri dayandıracaqlar və fikirləşəcəklər deyəsən, ölkədə bir müxalifətlə də danışmaq mümkün olar. Bu münasibətlərin sistemi biraz dəyişiləcəkdir. Və hətta mən inanıram ki, iqtidarda elə nümayəndələr olacaq ki, bundan çox narazı olacaqlar ki, bəs bu Heydər Əliyev bu adımı niyə atdı, bu müxalifətə niyə salam verdi? Burada heç bir şey yoxdur, sadəcə olaraq bir deyək ki, sizi də tanıdım deməkdir. Bəlkə, çünki Heydər Əliyevin özü əvvəldən bu məsələdə çox səhv mövqələr tutmuşdu. Deyir ki, onların nə qüvvəsi var ki, mən onlarla da danışın. Onların hamısını yıxsanız bir yerə, ölkədə cəmi 3% səs alırlar. Yaxşı, biz 3% səs alırız, özü bunu Moskvada çıxan qəzetlərə verilmişdi bunlar. İndi Heydər Əliyev gördü ki, yox, səhv mövqəyə düşübdür. Digər bir tərcəndə belə oldu ki, mən eşitdiyim məlumata görə, Heydər Əliyevin ətrafında olan bir sıra qüvvələr deyirlər ki, Azərbaycanda müxalifət yoxdur ki, kim də 3-4 nəfərdir də danışır-danışsın. Amma sonra ki, Azərbaycanda bu demokratik kongresin fəaliyyəti, sonra deyək ki, heç onu da nəzərə alıraq ki, bizim Novxanıdakı mitingimiz, sonra SİSÇU-nun yaranması. Mayın 28-də kimi? Bəli, Heydər Əliyevdə belə bir fikir yaradıb ki, deyib ki, siz deyirsiniz, amma miting yoxdur, daha doğrusu müxalifət yoxdur. Bəs bu müxalifət nədir? Bu var ki. Belə qərara almaq olarmı ki, sizin bu sözlərinizdən sonra buna qədər Heydər Əliyevə səhv məlumat veriblər? Yox, Heydər Əliyevin özü çox məlumatlı adamdır, bu heç. Sadəcə olaraq, amma müxalifət haqqında da bəli, qaralamalar çoxdur. Onun haqqında məlumatları yaxşı vermirlər. O da var, ikisi də var. Çünki nə cür olursa olsun, bir yanlış məlumat vermir. Yanlış məlumat nə cür olur? Daxili İşlər Naziri deyir ki, hər şeyi ölkədə sabitləşdirmişik. Ona danışır, bir saat, iki saat. Buna prezident desin ki, sağ ol. O belə getdi. Milli Təhlükəsizlik Naziri desin ki, məsələn ki, nə, bilirsiniz, hər şey normaldır. Bir-iki nəfər orada qazet çıxardır, bir-iki nəfər. Deyək ki, Əbülfəz də kimdir şaxıda, nüfuzlu zalda yoxdur. Belə deyirlər. Yəni, biz hər şeyi həll etmişik. Aman onların dediyi kimin deyil. Bilirsiniz, bir şey vardır. Mən yenə deyirəm, Heydər Əliyev xəbərsiz ola bilməz. Çox şeydən xəbəri var. Amma bəzi şeylərdən xəbərsiz də ola bilir. Mirzə Fətəli Axundovun əsərində belə bir şey var. Diktator tamamilə çəkilir öz yuvasına, öz sarayına. Onun üçün çox ağır olur, ölkəni görmürlər. Deyir, xalq küçələrə tökülüb bağırır. Çörək istəyir, yaşamaq istəyir. Şah soruşur ki, bu diktator şah soruşur ki, İranın diktatorunu yazıbdı, Kemal-i Dövlət Məktubunda. Soruşur ki, bu xalq nə var, orada nə deyirlər? Deyir, xalq küçələrə
toplaşıp sizin canınıza dua okuyurlar. İndi, yani bilirsiniz, diktatörü bu güne sallar. Yani bizim Azerbaycan'da bu saat diktatör adı.